Atam, nə yaxşı ki varsan. Evimizin dirəyi, Allahın bizə verdiyi ən böyük nemətdir atam. Sənə layiq övlad olmaq üçün bu dünyada hər şeyi edəcəm. Atacan. Və saat 12-dir, kuçuyumuz evdə yoxdur. Qonşular eşidin, Firəngizin oğlu yoxdur, itibdir. A qardaş, bir maraqlan da uşağına, bir küçüyünlə maraqlan da, bir stolu çək. Denən ayaq ol, dərdin nədir, sərin nədir? Səsbehlə səhərə kimi şaqqa-şaq, şaqqa-şaq, şaqqa-şaq. Nə olub a qardaş sən? Bir dərdinlə uşağın maraqlan. Gərək bir ağla şiş qoşan verdi mənə. Vurub onu cahar ayağını bağlayardım. Cahar ayağını bağlasaydım, Quran haqqım arsıydı. Bak yine telefonda. Ha ne görmüşsen o telefonda. Ha çık o TikTok'tan. Ay bedbaht. Bir dur çık bayrağa işte. Eve pul get. Ben senin yaşında eve beş oğlan pul getirirdim. Bütün günü TikTok, Instagram. Dəymə uşaqla işin yoxdur. Hamı bu dəqiqə TikTokdadır. Bacın gedələr də bütün gün TikTokdadır. Aslan sakit diyen giden. Bu evde bir de ben TikTok'a girmeyecek. Mən sənə danışmıram. Mən ev getməməm. Balıq okean balığıdır. Okean. Yalnız zavalılıq. Hara koymuşsan bu köynəyi? Ay kız Tənzilə! Ha! Ha mənim o karısı köynəyim hanı? Qabaq xətti. Şifanerdədir, şifanerdə. Az yoxdur da yoxdur. Allah tənziləni öldürsün. Ə, düş görüm nə deyirsən? Ay kız o karısı deyirəm də böyüğən toyuna giyindiyimi. Oo, nə bunu deyirsən? Ağaz, o nə çaydı qoymusan mənim buz kimi? Az mən evin kişisiyəm, Oturmusan bütün gün televizora baxırsan. Neyniyim? Boşayım səni, rədd eləyim səni evdən. Hey, bəs sizdə papa, nə istəyirsəniz? Səhər dava, axşam dava, gün orta dava. Bezmişəm üstün əlimizdən. Bayıra çıxa bilmirəm. Bütün qonşular mənə gülür. Nə istəyirsən bu yetimdən bir stəkan çaya görə demədiyin qalmadı. Yeməyimizi pişirir, çayımızı verir, həyəti süpürür, evi yığışdırır. Abi yazıq da neynəsin sənə? Ona da o cibində. Ha, düz deyirəm amma kişilə. Ha, kişinin qabağına buz kimi çay qoyarlar. Kişinin ürəyinə gedən yol onun mədəsindən keçir. də ata. Ha, xoşunuz gəlmir, boşanın. Mən şəxsən boşanmağın tərəfdarıyam, bəli. O bacım var, bacım gəlibdi. Tövsiyə çörəyi elə doğramırlar, elə doğrayırlar. Ay. Bir də səni bu evdə görməyim. Bas bayrağa. Zatımız qırılsın sizin. Ay, oxşamadılar mənə. Lətafət!